13-cü bölüm. Sinxronizasiya. Bugüne qədər yazılmış, artıq sizin də bir parçası olduğunuz ən böyük hekayəyə yenidən xoş gəldiniz. Yaxın keçmişə yenidən nəzər salın. Elə görünmürdümü ki, xeyirlə şər arasındakı mübarizə qəti idi. Bəlkə də sizə elə gəldi ki, siz əvvəlcədən yazılmış bir tamaşanın aktyorusunuz. Necə ola bilər ki, Allahın yaratdığı bir aləmdə xeyir qüvvələr hakim olmasın? Hə, belə çıxır ki, bu aləmi Allah yaratmayıb və bu hekayə hələ də aktualdır. Biz yaşadığımız və nəfəs aldığımız müddətcə son hələ də yazılmağa davam edir. Elə isə bütün bunlar necə sonlanacaq? Bizlər özünü bu aləmin hökümdarı olaraq mədh edənin kim olduğunu bilirik. Zamanla şeytan burada öz imperiyasını qurdu və şübhəsiz ki, bugün dünyanın halı onun gücünün bariz göstəricisidir. Bu dünyanı o idarə edir. Lakin bundan daha qorxuncu da budur ki, iblis bizim indi bildiklərimizə nəzərən Allahın güc və qüdrətini hamıdan daha çox bilir. Lakin hələ də bu müharibəni qazana biləcəyini və hətta qazanacağını düşünür. Şeytana xidmət edən və Allaha beyət edən hər iki qrup bilir ki, bu aləm görünənlə görünməyənin kəsişməsidir. Bəs bu ikisinə ayıran nədir? O, şeytan olan bu fiziki bədənin hicabıdır. Qur'anda buyurulur: Şübhəsiz ki, şeytan sizin düşməninizdir. Siz də onunla düşmən kimi davranın. Quran 35-ci surə 6-cı ayə. Bədənimizin ən güclü silahlarından biri bizə bu aləmin başdan ayağa reallıq olduğunu düşündürərək bizi aldatma bacarığıdır. 5 duyğu orqanımızın hər biri ilə idrak etdiyimiz bu bədən o qədər real və məhdud hiss edilir ki, bu aləmin illüziyasını canlı saxlayır. O bizi maddi məsələlərə fokuslayaraq bura həbs etməyə davam edir. Bu aləmdə görünməyən məsələlərin həmişə məntiqli bir açıqlaması olacaq. İnkar olunmaz mütləq bir möcüzə heç vaxt ola bilməz. Əks halda iman üçün heç bir imtahan olmazdı. Bu o demək deyil ki, möcüzələr yoxdur. Lakin şübhə edənlər istəsələr, bu fiziki dünyada möcüzələrin rasional izahını həmişə tapa bilərlər. Və insanlar dəfələrlə möcüzələri başqa şeylərə yozub rədd ediblər. Allahdan olan işarələr müxtəlif formalarda gəlir. Bəlkə də o, bundan əvvəl sənə mesaj göndərib, lakin sən diqqət etməmisən. Elə bir hadisə yaşadığın olubmu ki, buna təsadüfdür demisən? Elə bir şey ki, tamamilə təsadüf nəticəsində baş vermiş kimi görünür. Ulduzların sıralandığı xüsusi bir gündə, doğru insanların tam doğru zamanda, doğru yerdə, tam da doğru şeyi etmələri kimi. Bəlkə də bu səni öz-özündən soruşmağa vadar etdi ki, ehtimallar nələrdir? Əksər hallarda bir hadisənin baş verməsi üçün bir araya gələn xüsusi şərtlərin riyazi ehtimalları çox kiçik olur. Orta insan ömrü 28.000 gündür. Belə bir təsadüf bircə dəfə başına gəlsə çox bəxtəvər olduğunu, hətta belə bir hadisədən başına ömründə 2 dəfə gəlsə inanılmaz dərəcədə mübarək olduğunu düşünərsən.
Halbuki belə hadisələr hər zaman baş verir. Bəs desəm ki, sənin həmişə təsadüf olaraq başa düşdüyün şey əslində mövcud deyil. Onda necə? Reallıq təsadüfən olmur. Hadisələr məna ilə bir-birinə bağlıdır. O məna ki, belə demək mümkündürsə, pərdə arxasında nə baş verdiyi ilə əlaqəlidir. Zahirən bir səbəbə dayanmayan, lakin dərin mənalar daşıyan bu hadisələrin bir adı var. Sinxronizasiya. Və İmam Əhməd Əl-Həsən əleyhissalam açıqlamışdır ki, sinxronizasiya Allahın dilidir. Sinxronizasiya sözü zaman ilə birləşmiş mənasına gələn iki Yunan söz birləşməsindən ibarətdir. Yəni bəsit şəkildə o deməkdir ki, hadisələr müəyyən bir zaman kəsiyində bir səbəbdən dolayı baş verir. Bəlkə də bu fenomeni öz həyatınızda fərqində olmadan müşahidə etmisiniz. Heç olubmu ki, bir nəfər haqqında düşünmüsən, sonra qəfildən onunla qarşılaşmısan? Ola bilsin beynində bir səs səni saata baxasan deyə dürtər ki, sırf saatın 11:11 olduğunu görəsən. Eyni rəqəm ardıcıllığını hər yerdə görməkdəsən. Bəlkə də bir şey haqqında yuxu görərsən, sonra da oyanıb onu real həyatda görərsən. Bütün bunlar sinxronizasiyaya aid örnəklər, hadisələr zənciridir ki, sizə bir şey deməyə çalışır. Hətta bəzi dini təlimlər də sinxronizasiyanın prinsiplərinə əsaslanır. Heç olubmu ki, Allaha dua edəsən, sonra Allahdan yol göstərməsi üçün Quran-ı Kərimi götürüb təsadüfi bir ayəni açasan? İstixarə əməlin, zamanın və mənalı bir mesajın sinxronizasiyasına əsaslanır. Lakin bəzən Allah bizimlə az anlaşılan yollarla danışır. O bizimlə hər şey vasitəsilə danışır. O hətta sizinlə başqalarının dili ilə də danışa bilər. Heç olubmu ki, bir yerdə oturmusan, bir şey haqqında düşünmüsən və beynində öz-özünə bir sual vermisən və birdən ən doğru zamanda bir nəfər sənə yaxınlaşaraq özü də bilmədən sənə lazım olan cavabı verib. Bax, bu sinxronizasiyadır. Bu fenomen zamanın özü qədər qədimdir, lakin 1920-ci ilə qədər bunun bir adı yox idi. Nəhayət, Carl Gustav Jung adlı İsveçli psixoterapevt bunu anlamağa çalışdı. Jung sinxronizasiyaya bu cür tərif verdi. Şans ehtimalına daxil olmayan iki və daha artıq hadisənin mənalı təsadüfü. Jung'un sözləri onun gözünü qeybə açdı. O, öz araşdırmaları zamanı mənalı yollarla bir-birinə bağlanan və baş verməsi ehtimalı hesablamalarını alt-üst edən təsadüfləri müşahidə etməyə başladı. O, bu qənaətə gəlməyə başladı ki, kainatda olan hər şey bir-biri ilə yaxından əlaqəlidir. Və o iddia etdi ki, hardasa insanoğlunun toplu şuurunun mövcud olması lazımdır. Bu o demək idi ki, dünyanın hər yerində eyni vaxtda baş verən hadisələr naməlum bir yolla bir-biri ilə bağlantılı olmalıdır. Apardığı analizlərdən əldə etdiyi müxtəlif örnəklər onun bu nəzəriyyəsini dəstəkləyirdi. Lakin ən təsir edici dəlil ona yuxu görmüş bir xəstə vasitəsilə gəldi. Bir gün ali təhsilli, ciddi bir gənc qadın Jung'un ofisinə gəldi. Jung gördü ki, qadının rasionalist baxışını daha çox insani bir anlayışla yumşaltmadıkça, o psixoloji dəyişiklik axtarışına məhkum qalacaq. Onun təsadüf möcüzəsinə ehtiyacı var idi və istədiyi də bu idi.
Bu məqsədlə o öz ətrafına nəzər saldı və gözlənilməz, irrasional bir şeyin çıxıb gələcəyi ümidi ilə diqqətini qadına yönəltməyə davam etdi. Belə də oldu. Yong hadisəni bu cür təsvir edir. Müalicə etdiyim gənc qadının kritik bir anı var idi. Yuxuda ona qızılı rəngdən parabüzən verilmişdi. O bu yuxunu mənə danışanda arxam bağlı pəncərəyə tərəf oturmuşdum. Birdən arxa tərəfdən xəfif tıqqıltı səslər eşitdim. Geriyə döndüm və uçan bir böcəyin pəncərənin şüşəsini çöldən tıqqıldatdığını gördüm. Pəncərəni açdım və havada süzən bu böcəyi tutdum. O, düşüncəmizdə təsvir etdiyimiz qızılı parabüzənə çox bənzəyirdi. Bu skarabayt böcəyi normal hərəkətlərinin əksinə bu xüsusi anda aşkar şəkildə qaranlıq bir otağa girməyə tələsirdi. Etiraf edim ki, bu vaxta qədər hələ belə bir şey başıma gəlməmişdi. Sinxronizasiya səbəbsiz bir prinsip 1952-ci il Yongun əsərlərinin toplusu paragraf 843 Princeton Universiteti mətbuat nəşri. Yong təsadüfən pəncərəni açdı, böcəyi havada tutdu. Həmin qızılı parabüzənə çox bənzəyən bu böcək elə ona, daha doğrusu o qadına lazım olan şey idi. Budur sizin parabüzən deyərək qadının yuxuları ilə real dünya arasındakı bağlantını özünə verdi. Yong deyir, sinxronizasiya görə bilənlər üçün hər zaman mövcud olan bir reallıqdır. Bu açıqlama birdən çox variantda doğrudur. Sinxronistik təcrübələr dünya ilə qeyb aləmi arasındakı boşluğu doldurur. Elə isə bu digər aləmə baxmaq üçün insanın açdığı gözlər nələrdir? Quran-ı Kərimdə buyurulan bu ayəyə diqqət edin. Allah insanla ancaq vəhlə və ya pərdə arxasından danışır. Quran-ı Kərim 42-ci surə 51-ci ayə. Bizi ruhani aləmdən pərdələyən nədir? Ruhları olan kəslərin içində ilahi bir qığılcım olur. Çünki ruh, mahiyyətcə Allahın yaratdığı nurun kopyasıdır. Lakin bu aləmdə ruh fiziki bədəndə məskunlaşır. Bu da onu ruhani aləmdən pərdələyir. Lakin ruh mənəviyyatın gözüdür və qeybi məsələləri anlaya bilir. Və ruha daha çox kökləndikcə o, bədən pərdəsinə qarşı daha da güclənir. Və hər şey ilahi olanla ritm içində cərəyan etməyə başlayır. Məhz o zaman sən Allahın işarələrini və ipuclarını hər yerdə görməyə başlayırsan. Bəlkə də bunu öz həyatında təcrübə etmisən. Pozitiv ritmdə olan hər yerdə pozitiv işarələr görürsən. Bu, sənə doğru yolda olmağınla bağlı arxayınlıq verir. Bəs əks təsir necə? Heç diqqət etdinmi? Kədərli olduğun vaxt ətrafında olan hər şeydə kədər görürsən. Gördüyün hər şey qarışıq, ümidsiz və çarəsiz olur. Təsəvvür et ki, magistral yolda əsəbi halda maşın sürürsən və öz dəyərin haqda düşünürsən. O anda birdən başını qaldırıb baxdıqda reklam lövhəsində belə yazıldığını görürsən. Allah səni sevir. Allahdan olan açıq-aydın motivasiya mesajı bax belə olur. İndi isə düşünün ki, üzərində özünü öldür yazılmış bir işarə görürsən. Bəs bu mesaj Allahdandırmı? Sinxronizasiya Allahın dilidir. Lakin bu o demək deyil ki, bu cür danışan sadəcə Allahdır. Bir adamın xarici dil öyrəndiyi kimi, şeytan da Allahın danışıq tərzini necə kopyalamaq lazım olduğunu bilir. Allah kimi o da başqalarının dili ilə sizinlə danışa bilər. Və bu aləmdə
o hər yerdədir. So, Hobbsy, tell me something. Shoot. The other day you were down in the basement reading an old file. Yeah, what about it? Well, it looked like there was some kind of map in there. I was wondering, you go somewhere? Yeah, I went up the country. Oh, yeah? Yeah. Yeah, it's great to get out of town, huh? Lovely, fresh air. You know. Yeah. I used to do that, go up to a house in the mountains and sit by the water. It's beautiful. Yeah. So I'm curious, where'd you go? Why you ask, look? Come here. Come on, come here. Time is on my side. Yes, it is. Time It's on my side. Yes, it is. Luke. What? You always saying that you wanna be free, but I'm running back. Mike. Mike! Yo, Mike. Yeah, Decker. Why were you singing that song, huh? Song? The song. Why were you singing that song? I was singing They something? put you up to this? Why were you singing that song? I don't know what you're talking about. You don't know what I'm talking about? No, I don't. You don't know what I'm talking about? Uh-uh. Hey! Hey! Hey, you! Ina yadina de manuat! Syrian Aramaic? How clever. Jesus. Honey, is there something? True what I said, though. I do know who you are. It's Hazel. Where'd you get that? From Milano's place? You found something up there. Well, some things, pal, you shouldn't know. Like what? Like what? And if you know, you should never ever tell. beware my wrath. Elektrik elmində sinxron sözünün mənalarından biri eyni tezliyə sahib olmaqdır. Və Thomas Aquinas bir dəfə belə yazmışdı. Tanrı alıcının üslubuna uyğun danışır. İnsanoğlu alıcı kimidir. Ya Allahdan, ya da şeytandan siqnal ala bilər. Bəlkə də bu sizi narahat edə bilər ki, görəsən əsasən hansı siqnal alırsınız? Bu sualın cavabını bilmək istəyirsinizsə, əvvəlcə özünüzdən soruşmalısınız ki, hansı daha çox idarə olunur? Ruhum, yoxsa bədənim? Bir çox insanın cavabı əlbəttə bədən olacaq. Bədən ruhdan daha çox dominant olduğu vaxt sadəcə şeytandır. Maddədən başqa heç nə. Ətrafındakı dünya kimi. Allahın Peyğəmbəri Mani əleyhissalam açıqlayır ki, bu aləmin yaradılışı nur və zülmətin təbii qarışmasından sonra oldu. Nur aləmindən olan bir parça nur
burada həbs oldu və nur ilə zülmətin bu qarışımı ətrafımızdakı aləm olaraq formalaşdı. Bizim bədənlərimiz maddədir. Maddə isə atomların toplanmasıdır və atomlar 99,9% boş sahədir. Atomun ölçüsü onun daxilində yerləşən və enerji daşıyan nüvənin ölçüsünə bağlıdır. Nüvə isə atomlardan təxminən 100.000 dəfə kiçikdir. Fərz edin ki, nüvənin ölçüsü fıstıq boydadır. Bu nüvənin atom isə təxminən futbol meydançası boyda olacaq. Nüvənin içində protonlar və neytronlar olur. Lakin onun içində gizlənmiş daha kiçik bir şey də var. Foton. Foton qısa şəkildə nur boğçasıdır. Maninin ölümündən təxminən 1700 il sonra alimlər atomun quruluşunu kəşf etdilər. Və bu da bu sahədə yeni bir çığır açdı. Beləliklə bədənin içində həbs olunmuş bir miqdar nur var. Lakin bədən əsasən boş sahədən ibarətdir. Bizim bədənlərimizi şeytan yaratdı və onların işləmə mexanizmini də dəqiq bilir. Bu ona böyük güc verir. Düşünün, sizin fikirlərinizdən, hisslərinizdən, ehtiyac və istəklərinizdən xəbərdar olan biri ondan sizi idarə etmək üçün də istifadə edə bilər və o, bütün bunları və bundan artıqını bilir. Düşmənlə döyüşməyin yeganə yolu onun gücünü bilmək və addımlarını qabaqcadan hesablamaqdır. Elə isə gəlin onun bacarıqlarını gözdən keçirək. Əvvəla o içinizdə olanı görür və eşidir. Heç olubmu ki, qorxunc bir şey yaşamısınız? Sonra gözlərinizi açdığınızda onun bir kabus olduğunun fərqinə varmısınız? Ola bilsin narahatlıq hissi növbəti günə qədər, bəlkə də hətta daha çox davam etmişdir. Hər insan zaman-zaman qorxulu ya da məşəqqətli yuxular görür. Fakt budur ki, yuxular insan olaraq hamımızın başına gələn müştərək bir şeydir. Hər kəs yuxu görür. Bəs yuxuların haradan gəldiyini bilirikmi? Dini perspektivdən yuxuların yozumları ola bilir. Əhl-i Beyt əleyhissalam belə buyurur. Bizi yuxuda görən həqiqətən də bizi görür. Çünki şeytan bizim formamıza girə bilmir. Və ilahi vəhiylər adətən yuxu formasında gəlir. Məsələn, Allahın Peyğəmbəri Yusif əleyhissalamın hekayəsindəki kimi. Lakin yuxular həmişə ilahi ilham olmur. Allahın dilini yamsılayan şeytan yuxuların gücündən bizə qarşı necə istifadə etmək lazım olduğunu çox gözəl bilir. Bəzən yuxular şuur altından gəlir. Ona görə də insanın gördüyü kabuslar adətən onun ən böyük qorxularını üzə çıxarır. Bəs şuuraltı nədir? O, nəfsdir, bədəndir. Quran-ı Kərimdə Nas surəsində belə buyurulur. De, sığınıram insanların Rəbbinə, insanların məlikinə, insanların ilahına. Vəsvəsə verən xənnasın şərindən. O şeytan ki, insanların ürəyinə vəsvəsə salır. Cinlərdən də olur, insanlardan da. Və vəsvəsə verən xənnas şər yuxuların səbəbidir. Allahın Peyğəmbəri Muhammed sallallahu aleyhi və səlləm belə buyurur. Xeyirli yuxular Allahdan, şər yuxular isə şeytandandır. Səhih-i Müslim kitabı 5862-ci hədis.
Biz şeytanın həqiqətdə kim olduğunu və kimə qarşı həssas olduğunu artıq bilirik. Şeytan bu aləmin yaradıcısı olaraq onu idarə etmək üçün də böyük gücə sahibdir. Faktiki olaraq, dini rəvayətlər onun bəzi müxtəlif bacarıqlarını açıqlayır. Uzun bir hədisdə İmam Cəfər-i Sadiq əleyhissalam Əyyub Peyğəmbərin hekayəsini izah edir. İmam əleyhissalam belə buyurur. Şeytan hələ cənnətdən qovulmadığı zamanlar idi və o, Allahın ərşində gəzirdi. O, Əyyubun Allaha qarşı şükr edən olmasına paxıllıq etdi və Allaha dedi: Əyyub sənə şükr edəndir, ona görə ki, sən ona çoxlu nemətlər bəxş etmisən. Lakin sən nemətlərini geri alsan, o sənə şükr etməyəcək. Əgər mənə onun sərvətini idarə etməyə icazə versən, onun necə naşükür olduğunu görəcəksən. Beləliklə, Allah şeytana Əyyubun halının dəyişməsi üçün izin verdi. O, Əyyubun sərvətini və ailəsini əlindən aldı. Peyğəmbərin halının dəyişmədiyini görüb, onun bədəninə keçdi. Şeytan yer üzünə cumdu və Əyyubun burnuna zəhərli bir nəfəs üfürdü. Nəticədə Əyyub bədənini ağrılar içində qoyan və cüzzam yaralarına bürüyən şiddətli bir xəstəliyə tutuldu. Nəhayət, onun yaralarını qurd bastı və bədəni elə bərbad qoxu verməyə başladı ki, insanlar onu şəhərin natəmiz bir küncünə qovdular. Şeytan bu aləmdə bizə nə istəsə edə bilir. Eynilə Əyyub əleyhissalama etdiyi kimi. O, sərvətimizi əlimizdən ala bilər, sevdiklərimizin ölümünə səbəb ola bilər, bədənlərimizi xəstəliklə məhv edə bilər. Həmçinin ətrafımızdakı insanlara təsir edə bilər. Fiziki iztirabların Əyyubu sarsıtmadığını görən şeytan fərqli bir taktikaya əl atdı. O, Əyyubun köhnə tərəfdarlarının yanına getdi və onlara dedi ki, gəlin gedək görək Əyyub niyə belə bəlalara mübtəla olub. Şeytanın sözlərindən asanlıqla təsirlənən bu cəmaat Əyyubun yanına gəldi və suallar verərək onu ələ saldı. O an Əyyubun ətrafı şeytanlarla dolu idi. Əyyubun halı şeytanın əsəbini pozurdu. Onun imanı sağlam idi və o, ruhu ilə o qədər həşir nəşir idi ki, şeytan olan bədənini boyun əydirirdi. Şeytan bunu gözləmirdi. Çünki adətən o, bizi çox asanlıqla oxuya bilir. Bununla müqayisə edə biləcəyimiz ən bənzər örnək böyüklərlə uşaqlar arasındakı münasibətdir. Böyük üçün uşağın davranışı kifayət qədər proqnozlaşdırıla biləndir. Biz onların necə düşündüklərini və nə istədiklərini çox yaxşı bilirik. Şeytanla öz məxluqları arasındakı münasibət də eynilə bu cürdür. Adətən o, bizi nəyin cəlb etdiyini dəqiqliklə bilir və bunu öz mənafi üçün istifadə edir. Gündəlik həyatımızda duyğularımız böyük həcmdə məlumat hücumuna məruz qalır. Onların çox az hissəsi şuurumuza gedib çatır. Lakin şuuraltımız onların hamısını süngər kimi içinə çəkir. Subliminal mesajlar bizim şuurlu anlayışımızın kəndarında yatan oyadıcı vasitələrdir. Biz onlara diqqət etmirik, lakin onlar bizim davranışlarımıza xeyli təsir göstərir. Subliminal mesajlar reklamlarda istifadə olunan geniş yayılmış üsuldur. Onların hədəfi adətən təhlükəsizlik, toxluq və seks kimi bizim başlıca ehtiyaclarımız və instinktlərimizdir. Reklamçılar nəyə görə bunu edir? Görəsən bu, insanların seksə düşkünlüyündən dolayıdır, yoxsa insanlar bu cür reklamların ucbatından seks düşkün olublar?
Qurani Kərimdə buyurulur: Şeytan onlara vədlər verir və onları xülyalara salır. Qurani Kərim 4-cü surə 120-ci ayə. Bu sözlərin dəlili hər yerdə özünü büruzə verir və bu, həyatın ilk illərindən başlayır. Uşaqlarınızın nəyə baxdıqlarından xəbəriniz varmı? İlk baxışda bu zərərsiz bir çizgi filmin oxşayır. Lakin hər şey həmişə göründüyü kimi deyil. Biz beyinə məlumatı öyrənib tətbiq edən kompüter kimi baxa bilərik. Yeni kompüter aldığınız zaman onun işləməsi üçün etməli olduğunuz ilk şey nədir? Ona proqramlar yükləməlisiniz. Beyin də eynən bunun kimidir. Uşaqlıqda təhsilinizin əsasları olan əlifbanı və rəqəmləri öyrənirik. Böyüdükcə daha çox şey öyrənirik. Lakin bunlar sadəcə bildiyimiz dərslərdir. Şuuraltımızda ağlımızı və bunun nəticəsində də davranışlarımızı formalaşdıraraq bütün ömrümüz boyunca proqramlaşdırılır. Bəs bunu kim və hansı səbəbdən dolayı edir? Cavab çox sadədir. Bütün dünyaca böyük media orqanlarının sahiblərinin sadəcə 6 konglomerat holding olduğunu bilirdinizmi? Media dünyanın ən varlı və ən güclü bəzi insanları tərəfindən idarə olunur. Sual budur ki, o hansı bədəndə gizlənir? Və bu aləmdə biz gücü məhz kimin bəxş etdiyini bilirik. TV-yə adətən proqramlaşdırılma kimi baxılması kifayət qədər gülməli gələ bilər. Keçən əsrdə mediaya baxanların sayı qat-baqat artmışdır və nəticələr göz qabağındadır. Bugün dünyaya bir nəzər edin, şeytanın səltənətinə bənzəmirmi? O hal-hazırda burada kifayət qədər rahatdır. Adama elə gəlir ki, o artıq qələbə qazanıb. Lakin o qorxmaz deyil. İmam Əhməd Əl-Həsən əleyhissalam buyurur ki, şeytan bəzən onun yanına gələr, təxminən 10 addım aralıda dayanar və onu ələ salaraq belə deyər: Özünü aldatma, ey Muhammedin oğlu. Atan heç nə etmədi, sən nəsə etmək istəyirsən? İmam əleyhissalam ona baxar və lənət edər. Şeytan da qorxaraq qaçar. Çünki o bilir ki, Allah ona ölüm vəd edib. Və onun ölümü başqa birinin əlləri ilə olacaq. Əvvəllər dəfələrlə insan şəklində inkarnasiya etməsinə baxmayaraq, o heç vaxt öldürülməyib. Ən azından hələ ki. Lakin o gün yaxındır. Bu böyük qayıdışdır. Uzun zamandır gəlməsi gözlənilən dövrdür. Ən yaxşı və ən pis ruhların eyni zamanda reinkarnasiya etdiyi bir dövr. Şeytanın bunu qaçıracağını mı düşünürsünüz? Diqqətli olun, ətrafınıza baxın və unutmayın ki, o hal-hazırda buradadır. Və görünüşü də eyni ilə sizə və mənə bənzəyir. Sual budur ki, o hansı bədəndə gizlənir?